Yaz, yay, gür sululuq dövrünün proqnozlaşdırılması məqsədilə Böyük və Kiçik Qafqazın yüksək dağlıq ərazilərində qar ölçmə işləri həyata keçirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə qar örtüyünün hündürlüyü, çəkisi, sıxlığı, sululuğun təyin olunması üçün ekspedisiyalar təşkil edilib. Eyni zamanda ölkə ərazisində qeyri-sabit hava şəraitinin nə vaxta kimi davam edəcəyi də açıqlanıb. Qarın hündürlüyü 40-45 sm, bəzi yerlərdə 50 sm arasında dəyişir. Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyevin məlumatına görə qar ölçmə işləri Qəbələ rayon ərazisindəki Qum çayı hövzəsində həyata keçirilir. Ərazi dəniz səviyyəsindən 1700 metri yüksəklikdə yerləşir. Qar ölçmə işlərinin 28 marşrut üzrə aparıldığını deyən baş hidroloq qeyd etdi ki, hesablamaların sonunda Azərbaycan ərazisinə düşən qar ehtiyatının normaya uyğunluğu müəyyən ediləcək. Hesablamalar başa çatandan sonra aprel, may, iyun aylarında gözlənilən yağıntı, temperaturun dəyişməsi ilə bağlı mövsümü proqnozlar hazırlanacaq. Qar ölçmə işlərini davam etdiririk. Yüksəkliyə doğru gedirik. Proqnozla bağlı mövzuya gəlincə indi hər kəs üçün maraqlıdır. Özünü qış fəslinin xüsusiyyətləri ilə xarakteriz edən mart ayının növbəti günləri hava şəraiti necə olacaq? Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin proqnozlar bürosunun rəhbəri Gülşad Məmmədova dedi ki, ötən günlər gördüyümüz qarlı, şaxtalı havanı sabahdan nisbətən mülayim hava əvəzləyəcək. Sabah gündüz saatlarında ara bir gücdən şimal qərb küləcək, 23 səhər zəifləyəcək. Havanın temperaturu isə 6-8 dərəcədən yüksək olmayacaq. Bölgələrdə isə yaxın günlər ərzində yağıntılı hava şəraiti davam edəcək, bəzi yerlərdə isə sulu qar və qar yağacaq. Ümumilikdə bölgələr də daxil olmaqla ölkə üzrə soyuq hava şəraiti mart ayının 25-inə kimi davam edəcək. Aytac Babayeva, Ələkbər Baxşıyev, Şəlalə Ağaşirinova, ATV Xəbər.